bu kadının demək olar ki, qarın nahiyyəsi hamısı bıçaq yaralarıdır, kəsikdir və çox böyük əziyyət çəkir və əlaxüsus da uşaqlarına görə lap əziyyət çəkir. Qayın buna bu bıçaq zərbələrini yetizdirib. Bəs ər nə deyir? O vəziyyətdə uşaqla çıxa bilməz orada. Və məhkəməyə müraciət eləyəcəm və təcili surətdə bu məsələ həll olunacaq. Sizi eşidirəm, buyurun. Kəmalə Haqqısabı, başqa cürdür, ana. Mən xahiş eləyirəm sizdən. Şəkrə xanıma dəvət eləyirəm evinə. Uşaqlar da evdədir. Anasını çağıracaqam. Bu qadın işgəncələrə məruz qalıbdır. Qadını kim döyüb? Qabıl eləmişəm, saxlayıram. Mən onun uşağı, özü saat 9-da, səhər saat 9-da, iki oğlan uşağı ac çıxıb gedib, çıxıb gedib. Hara gedib? Ana gilə, ana gilə. Anası gilə gedibdir. Amma ki, uşaqlar durublar acıq. Yemək vermişəm onları ki, amma... Yəni, indi siz o uşaqları Kəmalə xanımın əlindən almışsınız, almamışsınız? Almamışam, yox, sənə qurban olun. Əgər siz uşaqları gətirə bilirsinizsə, göndərin studiyaya, mən gözləyirəm o uşaqları. Onsuz da Şəfiqə xanım bu məsələ ilə bağlı çalışır, araşdırmalar gedir. Bizim telefonlarımız bir dəqiqə olsun belə dayanmayıbdır. İki gündür mən sizin yanınızdayım. Ya o sözlər, o şeylər mən sizdə gördüm. Təşəkkür eləyirəm sizə, çox sağ olun. Bir nəfər xəttədir, Vüsal üçün zəng eləyir. Sizi dinləyirik. Öncə siz özünüzü təqdim edin. Kimsiniz, harada yaşayırsınız? Mən Gülsəm Rəmişov, Bəlkəndə də yaşayıram, bacı. 4 evladım var idi. Birin 21 yaşında nişanlı oğlumu maşın vurdu, öldürdü, qonşunun traktoru. İndi qızım köçüb, bir nəvəm var, 2 dənə də oğlum var. Biri əsgər gedəcək noyabr ayında, biri də əsgərdən gəlib. Mən istəyərəm ki, boşluğu doldurmaq üçün evladı götürüm. And olsun Allahıma, ev də keçirdirəm ona, torpaq da keçirdirəm ona adına. Pakizə xanım. Mən istəyirəm ki, uşaq mənə verəsə olsun. Vüsalın dayısı studiyadadır. Buyurun studiyaya. Yoxsa gəlmədi, qaçdı. Buyurun, gəlin, mikrofonu götürün. Vüsalı niyə qovmuşsunuz? Vüsal qovulmuyor. Vüsal özü qaçıb çıxıb gedib. Xoş gedəm xanım. Niyə qaçmışsan, Vüsal? Bir-iki dəfə döydülər mənə evdən, qaçla döydülər mənə evdən. Üstümə şəl atdılar ki, 5 min getdilər bölməyə, həmən bu dayıdır da. Apardı nənəmlə mənə 30-cu bölməyə verdi ki, evdən 6 man pul olmayıb, polislər mənə tutmaq istəyir. Xoş qızar xanım, o uşağı yalan deyir. Bir dəqiqə. Gəlmişdin onu aparmağa. Mən belə bildim ki, siz mənə dediniz ki, mənim bacımın oğludur. Mənim bacım, bu adam gəlib sənə aparmağa deyir. Bacımın oğludur, ona canım da qurban olsun. Mən istəmirəm elə dayını. Başımıza dönüm, ayağımızın altına. Necə yəni istəmirsən? Zulüm verirlər mənə o evdə. Allaha olsun, zulüm verirlər mənə deyirəm o evdə mənə. Bir dəqiqə. Heç ağlama, sən çıx studiyadan. Xoşqədəm xanım, ona sahib mən çıxacaqam dedi. Bu studiyaya gəldi, birinci gündə burada olacaq. Kamil və Əsmər. Nə baş verdi Əsmər? Çox pis oldum. Əsmərin deyəcəkləri var. Kamilin deyəcəkləri var.